bu eşki gözlerdim. Rüya kimi geldi hayatıma sevgi, vefasına inandım ben mehbetim, seni çok çok Ferit ve Lale, aziz dostlar. Belki de onlara ne zamansa bu sahnede, bu layihede çıxış röya kimi gələ bilərdi. Ama bu gerçekti dostlar. İndi isə gəlin onu təhlil eləyək. Tüzalə xanım, sizdən başlayaq. Eldar, bravo sənə. Çok sağ olun. Əllərim əsir hələ də. Və əlbəttə ki, ən böyük bravo düşür Ferit, Lale sizə. Bravo. Bu mahnının mən daimi dinləyicisi deyiləm, amma hal-hazırda mahnını əməlli başlı sevdirdiniz mənə. Doğrudan, afərin sizə. Həm Lalə, həm Fərid. Mən əməlli başlı, siz bir duet yaratdınız və eyni zamanda bir battle göstərdiniz. Yəni, çox bir-birinizə layiqli rəqibsiz. İnanıram ki, siz burada qalacaqsınız. Güzel hanım. Güzel hanım, görmədən seçimlərdə Fəridə yalnız siz dönməmişdiniz. Bəs indi necə? Görünən seçimlərdə onu bəyəndiniz? Bəyəndim, bəyəndim. Onda Birlən xanım, bir də sizin fikirlərinizi eşidək bu qarşı durmayla bağlı. Fərid və Lalə xanım mükəmməl idi. Yadımızdadırsa, yadımızdadırsa, biz Eldarı öldürürdük, didişdirirdik, dartırdıq. Kastinglərdəki seç də, kimisə seç. Eldar dayanırdı çox, yəni kaprizli seçici idi. Və indi anlayıram ki, sən nə gözəl səhnəyə hakim olan insanları seçmişsən, mükəmməl. Azərbaycanda o müsabiqə yoxdur ki, bu mahnı oxunmasın. Və 20 ilə yaxındır ki, belə davam edir. Bu, ortaya gələn, ərsəyə gələn işin möhtəşəmliyidir. Amma bu cür necə? Oxunub mu bu vaxta qədər? Yeri gəlmişkən, Azər, siz... Mən kimə düymə sıxmışdım, kimə sıxmamışdım, onu da xatırlaya bilərsiniz. Bu iştirakçılardan... Mən xatırlamıram. Fəridə düyməni sıxmışdınız, Laləyə yox. Çox təəssüf. Biz sizdən, Murad, mahnıların məliflərini sizdən xəbər alırıq. İştirakçıların bundan öncəki mərhələdəki taliyini məndən. Bəli, mən çox bəyəndim. Çox uğurlu bir ifadır. Brilliant xanım çox doğru söylədi ki, Fərid səsinə hakim, hazır bir sənətçidir. Lalə xanımın bir kübarlığı, bir zərifliyi nəğməyə başqa bir rəngi qatdı. Hər ikinizə uğurlar arz edirəm. Doğrudan da gözəl bir nömrəydi. Səhnədə də çox gözəl baxılır. Bu mənə indi çox vacib, lazım olacaq. Sakit, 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 sakit dostlar. Yəni, nəsə deməliyəm də artıq... Təbii ki, təbii ki. Dostlar, mən sizi çox sevirəm. Dostlar, mən sizin ikinizi də seçirəm. Mən, siz artıq
Kömək eləyib. Eldar, Eldar, yadda saxlayın ha. Bu qayğını yadda saxlayın. Çox çətin vəziyyətdir və xüsusən də mənim həm ustadlarımın sözlərindən sonra, fikirlərindən sonra daha da çətinlik. Elə bir tərifləyirdiniz uşaqları, işimizi bəli, və s. Bu... Amma bu daha çətinləşdirdi mənim işimi. Bəli, bəli, bilirəm. Çox böyük bir məsuliyyətdir və bu bir müddət ərzində nəinki siz bütün 12 nəfər mənim böyük musiqi ailəmə çevirmişsiniz və mənimlə Səs Azərbaycan yarışmasında yolunu davam etdirəcək Fərid. Fərid! Növbəti mərhələdə siz buyurun ustadınızın yanına, onunla görüşün. Son anda yadınıza düşdü. Təbrik edirəm. Belə, yaxşı belə. Fərid, Səs Azərbaycan layihəsində mübarizəyə davam edir. Öz istadı ilə. Lalənin bu şovdakı aqibəti necə olacaq? İndi onu olar mən, biləcək. Azər, mən, olar mən bir xülasə eləyim. Çünki mən Lalə haqqında danışmaq istəyirəm. Lalə yepyenidir səhnəmizdə. Səsin möhtəşəmliyini artıq hamımız hamımıza bəllidir möhtəşəmliyi səsin və potensialı çox gözəl. Amma ondan savayı Lalə çox möhtəşəm bir bəstəkardır. Musiqi yazar, musiqi müəllifidir və mən xüsusilə bunu vurgulamaq istəyirəm. Bir neçə dənə bəstəsini göndərib mənə və mən çox bəyəndim. Çox müasir üslubda musiqilər yazır və nə oxuyacaqsınız? Yazır? Oxuyacaqsınız? Böyük məmnuniyyətlə. Oo! Böyük məmnuniyyətlə. Əla, əla. Çox inanıram ki, bu gedişatdan sonra mən yenə də təklifi qüvvədə olacaq. Təsəvvür edin ki, Lalə deyir ki, xeyr, bundan sonra mən sizə mahnıza vermirəm. Mahnımı hədiyə eləyirəm digər ustadlara. Çox istərdim ki, dəyərli münsiflərimiz çox dərin-dərin düşünüb Laləmizi ailəmizdə saxlasınlar. Bunu bir neçə saniyə sonra biləcəyik. Dostlar, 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 dostlar. Bir dəqiqə. Eldar Lalə haqqında geniş-geniş danışdı. Ona öz sözlərini, fikirlərini çatdırdı. Əminəm ki, Lalənin də ustadına indi deyəcəklər var. Birinci, mən təşəkkürlərimi bildirmək istəyirəm. Bu bir yerdə işləyənimiz mənim böyük bir təcrübə oldu. Və demək istəyirəm ki, baxmayaraq Fərid seçildi, Fərid layiqli rəqib idi. Və mən şadam ki, biz bir yerdə yenə də işləyəcəyik. Mütləq. Bir neçə saniyə ustadlarımıza vaxt verirəm ki, öz qərarlarını Lalə ilə bağlı versinlər. Onlar Laləni bu şovda saxlayırlar, yoxsa yox? Təəssüflər olsun, Lalə. Gəlin biraz yaxın, Lalə, zəhmət olmasa. Budur, ustadı özü yola salacaq Laləni bu şovdan. Lalə! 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 Yolunuz açıq olsun, uğurlar sizə. Yolun açıq olsun. Mən saxladım Laləni. Tümzalə! Tümzalə! Çox gözlənilməz! Çox gözlənilməz bir addım! Wow! Sürpriz! Wow! Tümzalə xam, siz nə edirsiniz? Çünki o çox istedadlı idi və mən də ürəyim dayanmadı. Necə ki, hamımızın... Nə yaxşı ki, nə yaxşı ki. Təbriklər. Sağ olun. Növbəti mərhələyə hazırlaşın Lalə. Uğurlu olsun.